Sıradakı sujetimizin qəhrəmanı 21 yaşlı gəncdir. Hansı ki, o öz araşdırmaları ilə Amerikanın nüfuzlu universitetlərində təhsil almaq hüququ qazanıb. Məqsədi astrofizika sahəsində alimlik dərəcəsinə yüksəlməkdir. Maraqlı həyat hekayəsi var, izləyək. Hələ 11 yaşı olanda astrofizika sahəsinə marağı yaranıb. Ona Azərbaycanın Einsteini də deyirlər. Söhbət 21 yaşlı Murad Qafarzadədən gedir. Deyir ki, 2019-cu ildə Azərbaycan Turizm və Menecment Universitetinə yüksək balla qəbul olub. Hətta əlaçı təqaüd alıb. Amma astrofizikaya olan sevgisi onu bu təhsili yarımçıq qoymağa vadar edib. Vaxt gedən mənim marağım artdı. Bir başqa belə deyək səviyyə. Yəni ki, o səviyyə o idi ki, istədim bu sahəni özüm daha geniş inkişaf araşdırmaq. Başladım baxmaq leksiyalara və oxumaq kitablar bu sahə üzrə. Leksiyalar hansı baxırdım, yəni ki, universitetlərin leksiyaları hamısı ingilis dilində idi. Özüm bir məqsəd qoydum ki, ingilis dilini öyrənəm. Əlbəttə ki, öz təqaüdümü alırdım. Təqaüdümü mən ancaq kurslara xərcləyirdim ki, ingilis dilini öyrənəm. İndi ingilis dili də daxil ümumilikdə 5 dil bilən Murad uzun müddət üzərində çalışdığı elmi araşdırmasını Azərbaycanlı alimlərlə müzakirə etdikdən sonra Amerikanın bir neçə nüfuzlu universitetlərinə göndərib. Çox keçməyib ki, həmin universitetlərdə təhsil ala bilməsi üçün dəvətlər alıb və seçim etmək şansı qazanıb. Mənim seçimim oturdu Agritrop University. Agritrop University astrofizika üzrə tədris verir. Öz hipotetik nəzəriyyəm üstündə onlar əlbəttə onu oxudular, baxdılar. Və ona görə mənə qrant verirlər, hansı 50% mənim təhsil haqqımı öz öhdəsinə götürürlər. Amma qalan 50% mənim üçün bir problemdir, finans üzrə bir problemdir. Yəni ki, ABŞ-da təhsil daha bahadır, nəcib Azərbaycanda. İndi Murad Qafarzadənin bir məqsədi var. Amerikada təhsil almaq və astrofizika sahəsində alimlik dərəcəsinə yüksəlmək. İstərdim ki, Azərbaycan belə bir ölkələr kimi Almaniya, ABŞ, Yaponiya, onların da sırasında səslənisi. Geçsi ki, Azərbaycan astrofizik sahəsində bir bəşərətə töhfəyə verib, elmə bir töhfəyə verib. Sıradakı sujetimizin qəhrəmanı çox gənc olsa da arzuları özündən böyüdür. Yaşına baxmayaraq risk etməyə üstün tutub və istəyinə nail də olub. Murad Qafarzadə artıq Amerika Birləşmiş Ştatlarının nüfuzlu universitetinə təqaüd qazanan istedadlı gənclərimizdən də onu birlikdə tanıyaq. Murad Qafarzadənin 21 yaşı var. O, ölkədəki universitetlərin birində turizm sahəsi üzrə təhsil alırdı. Ancaq astrofizika sahəsinə marağı olan gənc təhsilini yarıda saxlayaraq xəyalının arxasınca getməyə qərar verir. Və böyüyərkən anladım ki, bu mövzu, bu sahə daha çox mənə yaxındır ürəyimə. Və daha çox başladım öyrənməyə. Başladım oxumaq kitablara, leksiyalar baxmağa. Amma gördüm ki, çox leksiya İngilis dilindədir və həmçində universitet leksiyaları hamısı İngilis dilindədir və özümə bir məqsəd qoydum ki, İngilis dilini öyrənməliyəm ki, bu sahəni daha geniş öyrənməliyəm, daha geniş bilməliyəm və ona görə İngilis dilində öyrəndim. O, bu sahəni daha geniş araşdırmaq üçün sadəcə İngilis dilini öyrənməklə kifayətlənməyib. Hazırda 5 dil bilir və öyrəndikləri ilə yeni bir nəzəriyyə yaradır. O nəzərində adı Multiverse and Wormholes'dur. Orada mən anlatırdım kainat necə yaranıb. Bir Alman alimin nəzərisini tuta onun üstündə işləmişdim. Və ondan sonra ABŞ-da öz dokumentlərimi atdım universitetlərə və bir neçə yox, çoxsunu atdım və əlbəttə ki, qəbul aldım. 4000 universitet arasında top 53 yerində olan universitetə qəbul aldım, Agritrop Universiteti. Və çox şadam ki, oraya qəbul oldum. Həmçində çox bir şad xəbərim var ki, universitet mənə təqaüd verdi. Mötəbər təhsil ocağının təqaüdünü qazanan gəncin əsas məqsədi isə astrofizika elminin dərinliklərini öyrənmək və ölkəsinə qayıdaraq Azərbaycan elminə töhfə verməkdir. Əsl məqsədim odur ki, mən alım ən bir gözəl təhsillərdən biri və alim dərəcəsini qazanım və öz hipotetik nəzərimi təsdiq edəm. Və ondan sonra öz vətənimə qayıdım ki, Azərbaycanda da bu astrofizika sahəsini inkişaf eləyəm. Ona görə ki, indiki zamanda bizim universitetimdə heç astrofizika yoxdur. Fizika var, əlbəttə, amma astrofizika sahəsi yoxdur. Və istəyirəm ki, bunu oxuyandan sonra qayıdım öz vətənimə və bunun sahəsi inkişaf eləyəm ki, bizim də adımız belə bir güclü ölkələr kimi, Yaponiya, Almaniya, ABŞ kimi, Amerika kimi üstün qalxsa. Bizim adımız da səslənsin ki, biz də astrofizika sahəsində bacarırıq. İstedadlı gəncin arzularına çatması üçün qalır təhsil haqqının geri qalan hissəsinin ödənilməsi. Murad bu məsələnin də tezliklə həllini tapacağına inanır. Lamiyə Xəqani qızı, Zaur Ağamir, İTV Xəbər.